Sabahınız xeyir olsun, əziz tamaşaçılar, ATV səhərində izləyiciləri, səhərləriniz aydın, gününüz xoş keçsin. ATV səhərin ikinci saatı başladı. Və ikinci saatımızda hər zamanki kimi çox maraqlı bir qonağımız var və bu dəfəki qonağımızı həqiqətən də böyük fəxr hissi ilə, qürur hissi ilə təqdim etmək istəyirəm. Qonağımız 15 qat Azərbaycan, 7 qat Avropa çempionu, 23 qat dünya çempionu, əməkdar idman ustası, əməkdar məşqçi, idman sahəsinin ağ canavarı Eduard Məmmədovdur. Xoş gəlmişsiniz, Eduard. Sabahınız xeyir, Eduard Bey. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bilməyimizə çox-çox şadır sizi. Sağ ol. Buyurun, zəhmət olmasa. Eduard, əslində, Jailə bunları sadaladıqca mən daxili bir belə sevinç hissi keçirdim ki, 23 qat dünya çempionu. Bunu bir daha söyləmək istəyirəm. 23 qat dünya çempionu və kickboxing sahəsində sizin qədər titul əldə edən bir idmançı yoxdur. Bu necə bir hissdir? Bax, birinci olmaq necə bir his bağışlayır sizə? Birinci növbədə salamlayıram sizi, sabahınız xeyir, bizə baxan tamaşıçılara. Çox sağ olun, bu günləri ATV kanalına, rəhbərliyinə dəvət eləmişsiniz. Məni və həmişəki kimi bizi idmançılarınızı, bizim uğurlarımızı siz işıqlandırırsınız. Biz də çalışırıq həmişəki kimi, bayrağımızı qalxızıq, kimini səsləndirik. Həqiqətən idmançı olmaq çox şərəfli bir işdir. Və biz də çalışırıq ki, həmişə sizi sevindirik. Və birinci olmaq bayaları siz qeyd elədiniz. Mən bu bütün titulları, bütün versiyaların qalibiyəm. Bizim ən güclü versiya VAKO-dır, İSKA-dır, VPK-dır. Bunların hamısını mən qalibiyəm. Əlbəttə, birinci olmaq çox çətindir. Öz üstündə həmişə işləməlisən. Öz üstündə işləsən, həmişə nəticə olacaq. Yeni texnika, yeni taktika. Bu mənim uğurlarım, tək mənim uğurlarım deyil, mənim məşqçim, bizim əməkdar məşqçi Çingiz Eyvazov. Biz neçə illər bir yerdə Çin-Çinə bütün yarışlara hazırlaşırıq və yeni uğurla həmişə qayıdırıq və buradan qeyd eləmək istəyərdim ki, Çingiz mənim bu yaxınlarda bir balaca xəstələnib, buna deyirəm ki, can sağlığı tezliyinə, məşqlərdə qatılıb, inşallah tezliyinə sağlam olsun və həmişə bərabər olsun, biz də yenə də udaq. Qalib olaq. Qalib olaq. Eduard, mən sizi elə ürəkdən belə alqışladım ki, fincanımı belə götürməyi unutdum. Sən fincanını götür, biz isə hal-hazırda 106.3 FM radiosuna bağlanmalıyıq. Bizi orada Ragif gözləyir, çünki Aytəni maşın şoya yola salmışıq. Sabahın xeyir, Ragif. Sabahınız xeyir olsun, gününüz xoş olsun. Necəsiz, nə var, nə yox. Eduardı da salamlayırıq, gördüm artıq. Keçən dəfə boks əlcəyini salamlamışdım, amma bu dəfə Aytənsiz ona gücüm çatmayacaq. Necəsiz? Əladır, maşın şovaya siz də nümayəndə göndərmişsiniz. Bəli, göndərmişsiniz. Bu da bizə sürpriz oldu. Hələ, sizə şey deyəcək. Ragif, adətən deyirlər ki, tək əldən səs çıxmaz. Aytən, siz özünü necə hiss edirsən? Çox rahat. Doğrudan, demirsən ki, Aytənin qulaqlarından uzaq. Hə, təbii ki, yəni, biz həmişə, biri var indi, mən monolog şəkildə burada çıxış edirəm. Biri var ki, yəni, diyalog olur, istənilən halda fərqlidir Aytənin özünə məxsus olan xarakteridir, Aytənin özəllikləridir. Həmişə yeri görünür, əlbəttə ki. Amma düşünürəm ki, bizim dinləyicilər darıxmırlar və rubrikalarımız hamısı öz yerində. Xüsusilə də sizinlə bağlantımızı da gerçəkləşdiriksə, deməli, hər şey yaxşıdır. Yarısı artıq arxada qalıb. İndi birazdan əvvələ salam. Burada tanınmış Meksikalı rəssam Frida kimi tanırıq onu. Onun bir romantik sevgi məktubu var. Belə deyək, rəssam sevgisindən bugün bəhs edəcəyik. Eyni zamanda bizim böyük şairimiz Mirzə Ələkbər Sabirin bugün doğum günüdür. Və onunla bağlı mənə biraz özümüzdən danış rubrikasında. Əslində, maraqlı bir şey var. Niyə onu kasıb kimi təqdim edirdilər? O, o qədər də kasıb olmayıb kimi məsələləri var. Elə həmin rubrikada biz bu barədə ətraflı danışacaq. Təşəkkürlər, Ragif. Çox sağ ol bizə məlumatlandırdığına görə. Sənə də uğurlar, müvəffəqiyyətlər diləyirik. Təşəkkürlər. Biz təşəkkür edirik. Biz də qaldığımız yerdən davam edirik və bayaq elə Çingiz Eyvazovdan danışdıq. Sizə bu ağ canavar ləqəbinin verilməsində Çingiz bəyin rolu böyükdür. Çünki o verib, səhv etmirəmsə. Niyə məhz ağ canavar? Çingiz mənim maşa, mənim həyatımda çox böyük bir rolü var. Həm məşqçi kimi, həm böyük kimi, həm dost kimi. Biz neçə illər bir yerdə Çin-Çinə bütün yarışlara hazırlaşırıq və uğurlarımız bizim bərabərdir. Çoxdur və Çingiz müəllim bu ləqəbi mənim o vaxtlar böyük bir yarış
keçirmişler Azərbaycanda peşkar yarış ve orada ləqəb koyurdular. Ve həmişə Çingiz mənim deyirdi ki, sən canavarsan, canavarsan. Dedim, niye Çingiz mənim canavar? Deyir, canavar kimi döyüşürsən, canavar kimi hissiyatlarım var. Dedim, bəs ağ niye? Çingiz mənim deyir ki, bəs ağ ona göre sən yeş olacaksan, sən bu yarışın qalibi olacaksan. Ve həqiqətən həmən ildə mən o yarışın qalibi oldum. Ve ondan sonra bütün yarışlara, dünya çempionatları, Avropa çempionatı, mən White Wolf kimi, ağ canavar kimi tanıdılar. Ve ondan sonra yadında kalmışam ki, ağ canavar kimi. Rəqibinizi bu biraz vəl-vəliyə salır o ad. Bəli, mən belə də qeyd eləmək istəyirdim ki, bu ağ canavarla bağlı neçə illər mən də məşqçi kimi fəaliyyət göstərirəm. Ve həmişə fikirləşmişəm bu adını hansı bir tələbəmə adlandırım ve bu yaxınlarda Quliyev Amil mənim tələbəm 11 yaşı var, yeniyetmə arasında 2 dəfə Respublika çempionu, Dünya Avropa çempionu olmuş idmançıya o ləqəbi vermişəm, ona göre doğrultdu. Bu illeri de o 2-ci dəfə Azərbaycan çempionu oldu, doğrultdu adını. Təbrik edirik, təbrik edirik. Bu həm də sizin uğrunuzdur. Eduard, ümumiyyətlə idmanla məşğul olan şəxs, bax sizin kimi sözün əsr mənasında idmanla məşğul olan şəxs xasiyyətcə necə olmalıdır? Təmkinli olmalıdır, səbirli olmalıdır, hövsələli olmalıdır, yoxsa çılğın olmalıdır, emosionallıq ona üstün gəlməlidir? Necə olmalıdır? İkinci növbədə əlbəttə səbrin olmalıdır. Əgər sən bu idman növü ilə məşğul olursan, görürsən ki, validin bir tələbə gətirir, deyir, bir dana bax gör, çempion ola bilər. Mən deyirəm ki, ümumiyyətlə, ancaq vaxt lazımdır, zaman lazımdır və səbir lazımdır ki, hansısa bir yarışı udmaya da bilər. İndi əsas təcrübə yığmaqla, məşq eləmək düzdür, öz üstündə işləməlisən həmişə. Amma ola bilər ki, hansı bir yarışı uduzun, heç vaxt həvəsdən düşmək lazımdır. Bugünləri sən onu uduzdun, sabahları sən uda bilərsən. Sadəcə, yəni səbir olmalıdır, həvəsin olmalıdır, məqsədin olmalıdır, özünə bir kumir seçməlisən ki, o idman növünə, əgər sən gəlirsən, hansı bir idman növünə birinci növbədə fərq eləmir. Futbola gəlirsən, basketbola gəlirsən, ya kickboksa gəlirsən, sən özünə kumir seçməlisən. Yeri gəlmişkən, kumiriniz kim olub? O vaxtları kinolar çıxmışdı, Jean-Claude Van Damme, Bruce Lee. Onlar mənim kumirlərim idi. Ona görə o vaxtları belə tanımış kickboksçılardan yox idi. Azərbaycanda 1995-ci ildə kickboks yaranıb və o ildən bu ilə qədər mən bütün yarışlara katılıram və əlbəttə qeyd eləmək istəyirdim ki, bizim Azərbaycan Kickboks Federasiyasının prezidenti, millətvəkili Adil Əliyev böyük diqqət və qayğı bütün idmançıları göstərir və biz də çalışırıq ki, həmişə yarışlara gedəndə yaxşı bir uğurla qayıdaq. Eduard bəyin bir sözü çox xoşuma gəldi. Müsahibəsində oxudum elə həmin sualla bağlı ki, kumirin kim idi? Deyir, mən uşaq vaxtı baxırdım Rainbow-a, Van Damme-a, onlara baxdım və dünya özümü onların yerində görmək istəyirdim ki, görəsən mən nə vaxtsa belə güclü bir idmançı ola bilərəm. Ama sonra başa düşdüm ki, onlar çempionlar değiller, sadece aktyorlardılar, böyle kün ulduzlardılar. Ama ben karşıma məqsəd koydum ki, ben elə en güclü idmançı olacağım ve menden sonraki uşaqlar, tələbələrim elə bizim idmançılarımızı özlərinə örnək və kumir seçməli olacaqlar. Siz qeyd eləmişsiniz, mən həmişə öz tələbələrim deyirəm ki, indi hal-hazırda bizim bu qədər olimpiya, dünya çempionları var. Onlara baxıb kumir seçməlisiniz. Əlbəttə onların evdə lazım olanda, mənim hər bir tələbəmin evdə mənə olan şəkili var. Sonra valideynlər deyir ki, o şəkilə baxır, həvəslənir, səhər-səhər gedir idmana, baxır. Ki, müəllim mənə gözləyir, ya gedir dərsə, deyir ki, dərsdən sonra gedəcəm. Mən əlbəttə öz tələblərimdən də tələb edirəm. Hər ikisi birinci növbədə olmalıdır. Həm idmanla yaxşı məşq olmağa, həm dərs oxumaq. Ay, mən idmançı olacağım, mənə dərs oxumaq lazım deyil. Mənim onsuz da sənətim var, elə deyil. Mən belə deyərdim ki, ağlı idmançını udmaq çox çətindir. Qolunda güc yığmaq asandır. Amma o ki, dərs oxuya-oxuya, savad almaq və sabahları döyüşdə yeni texnika, yeni taktika işləmək ki, rəqiblər səni izləyə bilməsinlər, başa düşməsinlər ki, hər dəfə yeni döyüş göstərirsən ki, və artıq rəqib qalır ki, o idmançını mən uda bilmərəm. O idmançı öz üstündə işləməlidir. Hər bir idmançı öz üstündə işləməlidir. Eduard, belə bir hiss yaranıbmı ki, tutalım, siz Azərbaycanda elə yarışırsınızsa, bilirsiniz ki, sizi izləyənlər Azərbaycan azarkeşləridir, özünüz kilərdir. Amma dünyanın hansısa nöqtəsində o yarışlar olanda, hardasa o
o geylik, o yad münasibət sizin o döyüşə də bir mənfi təsirini göstərə bilər? Olub belə məqamlar? Əlbəttə, çox çətindir. Azərbaycanda döyüşmək o da bir iki qat belə deyərdim ki, belə tələb eləyir ki, sən bu günləri döyüşürsən, sən hamısı sənə gəldi izləməyə yana da bilərsən. Yaxşı belə sözün mənasında ki, görürsən ki, hamısı gəldi, qışqırır sənə adı, bayraqlar görürsən, yana biləsən. Amma o döyüşə belə çıxmaq lazımdır ki, artıq ki, bu sənə döyüşündür. Bu qırağdan ringdə sən heç kimi görmürsən. Sən girdin ringə, sən ancaq çempion çıxmalısın orada. Və əlbəttə başqa xarici dövlətə gedəndə sən görmürsən o tamaşaçı, o sənə dəstə olunanları. Öz istəmədən nələr olacaq? İləyən dəqiqələrdə əziz tamaşaçılar mütləq biləcəksiniz, amma hal-hazırda xəbərlərin xülasəsi hava və məzənni haqqında məlumat vermiş olacaq. Sonra yenidən studiyadayıq. Proqramımızı davam etdirəyək, əziz tamaşaçılar. Elə qaldığımız yerdən davam edək. Eduard, biraz əvvəl ünvanladım sizi Azərbaycanımızda və xarici ölkələrdəki yarışlarınız nə dərəcədə sizə ürək dirək verir, sizi ruhlandırıb daha da həvəsə gətirir? Əlbəttə, Azərbaycanda döyüşmək də rahatdır, ürəyincədir. Bütün xalqımız, dostlarımız, hamısı gəlir dəstə olur və biz də çalışırıq ki, burada udaq, bayrağımızı qalxızaq. Amma xarici ölkədə iki qat biz yaxşı bir döyüş görsətməliyik, qalib gəlməliyik ki, xarici dövlətdə bayrağımızı qalxızaq, kimini səsləndirir və həmişə çalışırıq ki, baxmayır ki, fərq eləmir. Əlbəttə, yaxşı olar ki, çox döyüşlərimiz, yarışlarımız, bilirsiniz ki, Azərbaycanda çox möhtəbər yarışlar keçirilir. Belə deyərdim ki, elə istir iki boxda, istir başqa idman növlərində. Əladır, elə bizim üçün biz çalışmalıyıq ki, hər yerdə udaq. Fəxri edirik sizdən. Eduard, bir sual verməyi istəyirəm. Hər idmançının özünə məxsus bir zərbəsi olur ki, ringə çıxanda, istər başqa sahələrdə tatamiyə çıxanda, rəqib fikirləşir ki, bu hal-hazırda o fəndi eləyəcək. Sizin özünüzə məxsus bir zərbəniz varmı ki, siz ringə daxil olanda rəqib vəlvəliyə düşür? Əlbəttə, mənim belə zərbələrim çoxdur. Çoxdur, deməkdir ki, bəli, çox gözəl sualdır. Çoxdur, deməkdir ki, 4 dənə, 5 dənə belə zərbələrim var o ayaqla. Ən çox mən ayaq zərbələri istifadə edirəm. Ayaq zərbələri çox güc aparır, amma çox effektiv olur. O razvarotla zərbəsi o fıranırsan, təpi vırırsan, sonra yoka sifətinə vırıram, ümumiyyətlə yaxşı mavaşalar vırıram. Onları bizim dilimizdə elə bil atları var, amma çox effekt verir və rəqib başa düşməsin. Əgər sənə bir karon zərbəsi olsa, o rəqib həmişə onu gözləyəcək və istəyir-istəməz ondan çıxacaq. Amma 3-4 dənə o karon zərbə olanda, ümumiyyətlə idmançı bilmir hansı dəqiqədə sən hansı vıra bilərsən. Amma üstündə iki qat işləməlisən ki, o zərbələr alınsın səndə, hamısı yaxşı. Təşəkkür edirik və vurgulamaq istəyirəm ki, Jali də vaxtında idmanla məşğul olduğuna görə o ruh yaxınlığı ilə bağlı sualları ünvanlayır. Proqramımızda indi reklamlardır, əziz tamaşaçılar. Reklamlardan həmən sonra yenə də Eduardla söhbətimizi davam etdirmiş olacaq. Bizdən ayrılmayın. Sabahınız xeyirli, gününüz uğurlu keçsin inşallah. ATV Səhərin daimi izləyiciləri, hər zamanki kimi ATV Səhərin bu saata olan qonağı var və qonağımız 15 qat Azərbaycan, 7 qat Avropa çempionu, 23 qat dünya çempionu, əməkdar idman ustası, əməkdar məşqçi, səhnəmizin ağ canavarı və polis polkovnik leytinantı Eduard Məmmədovdur. Xoş gəlmişsiniz bir daha. Sizlə söhbətimiz davam edəcək, amma hal-hazırda sponsorların vaxtıdır. Sponsorlarımız haqqında məlumatdan sonra biz yenə də davam edəcəyik. Sağlam olmaq üçün yediklərimiz qədər içdiklərimizə də diqqət yetirməliyik. Sağlamlığımız üçün faydalı olan çaylardan biri də milli çayımız olan butam çaylarıdır. Butam çaylarının istehsalı zamanı təbii çay və müxtəlif cür bitkilərdən istifadə olunur. Çaylarımız olduğu üçün bir çox faydalı vitaminlərlə də zəngindir. Ağız dadınızı butam çayları ilə dəyişin. Butam çayları təbii çay ləzzətidir. Pür rəngi və cana xeyri olan çayı təbii ki, insan öz mənzilində içmək istəyir. Yeni mənzilə köçmək istəyənlər üçün şad, xoş xəbərimiz var. Sumqayıtda Kristal Abşeronun 9 və 10-cu mikrorayon layihələrində dəniz kənarı, dəniz mənzərəli, məktəb və parklara yaxın tam təmirli mənzilləri indi aylıq sadəcə 275 manatdan ödəyərək əldə edə biləcəksiniz. Bütün mənzillər müştərilərə Avropa istehsalı materiallarla təmir edilmiş formada təhvil verilir. Eyni zamanda bütün mənzil əmlak məsələləri Dövlət Komitəsi tərəfindən çıxarışla təmin edilir. Təşəkkürlər sponsorlarımıza. Təşəkkürlər sponsorlarımıza və eyni zamanda bir təşəkkürüm də geyimimlə bağlı olacaq. Memar Əcəmi metro stansiyasının yaxınlığında yerləşən Las Vegas mağazalar şəbəkəsinə dərin təşəkkürümü bildirirəm. Siz də əziz xanımlarımız gedin, seçin. G
geyinin və fərqli görünün. Həmişəki kimi çox gözəl görünürsən. Sənə qırmızı xüsusilə yaraşır. Eduard, yəqin ki, siz də maşın şovda iştirak etmişsiniz nə vaxtsa. Bəli. Xatırlayıram və xəbərdar olmamış olmazsınız ki, artıq dünəndən maşın realisi şovusunun 16-cı sürəti başlayıb. Artıq gərginlik var. Murad bəyi təbrik edirik. Biz də təbrik edirik. Həmkarlarımız da bu dəfə iştirak edirlər. İndi biz sizə çox maraqlı bir məqamları təqdim edəcəyik. Əməkdaşımız Əli elə dünən kadr arxasında baş verən məqamları lentə alıb. İndi biz tamaşaçılarımızı həmin o görüntülərlə tanış edirik. Və diqqətinizə bir məqamı da çatdıraq ki, hər gün maşın şoya canlı-canlı baxandan sonra səhəri gün ATV Səhərdə belə bir rubrikamız olacaq, qaynar xəbər. Bax, o da maşın şounun kulisindən xəbər verəcək, onu mütləq qaçırın. Çünki orada bəzi... Qaçırmayın. Mən o qədər həyəcanlıyam ki, çünki Azərin yerinə mən həyəcanlarım, fikrim qalıb Azərin yanındakı maşını udacaq ya yox. Yaxşı olar hər şey. İnşallah. Eduard, siz Eurofight klubunun yaradıcısısınız. Yox, mən orada baş məşqçiyəm. Eurofight'ın klubunun baş məşqçiyəm. Bizim Eurofight'ın prezidenti Aydın Əhmədov və direktor Ruslan Quliyev. Onlar da diqqət və qayğı bizim idmançılarımıza göstərdilər ki, onlar idmanla yaxşı məşq eləsinlər. Hər bir yarışdan sonra onları da hədiyələri gözləyir ki, çempion olandan sonra. Əlbəttə, idmanla məşğul olmaq lazımdır ki, bax, gənclərimizə də deyirəm ki, peşkar idmançı olmasaz, ümumiyyətlə, həvəskar idmançı kimi mütləq məşğul olmaq lazımdır. Ən azı pis şeylərdən uzaq olacaqlar. Bizim gənclərimiz möhkəm olacaqlar, güclü olacaqlar. Sabahları əskərliyə gedəndə vətən uğruna xidmət eləmək, hazır möhkəm olacaqlar, fiziki hazırlığı məşq zamanı alsınlar, əskərliyə gedəndə yox, çətinlik çəkməsinlər. Eduard, tələbələriniz var, biraz əvvəldə söylədiniz. Adətən deyirlər ki, ustadlar tələbələrə hansısa məqamları aşılayanda, o fəndləri onlara bildirəndə bir gizli saxladıqları məqamlarda olur, xəsisliklə yanaşırlar. Yəni, hamısını tamlığı ilə daşımırlar tələbələrdən. Sizdə də belə bir keyfiyyət var? Yox, məndə yoxdur. Ona görə ki, mən əlbəttə öz bildiyimi bizim gənc idmançılarla bölüşdürməliyəm. Şəxsən öz tələbələrimi burada Anar Məmmədov deyir, Vakodan bizim Kabir dünya çempionu, Şahverdiv Qiyas deyir, Məmmədov Zaur deyir, Vako versiya üzrə dünya çempionu. Onları inansın ki, öz bildiyimi nə bilirəm, öyrədirəm. Əlbəttə, elə şeylər var ki, mən yenə də hələ məşqçiyəm, hələ idmançıyam, hələ yenə də öyrənirəm. Elə şey var ki, ola bilər ki, mən hələ bilmirəm, amma yavaş-yavaş gedirəm. Elə məşqçi var ki, deyir ki, mən hər şey bilirəm, elə deyil. Ümumiyyətlə, zaman keçir, vaxt keçir, sən yenə də öyrənirsən. Nə qədər peşkar deyil, nə qədər dünyada çempion olsan, yenə də öyrənməlisən ki, yenilik olmalıdır. O yenilik olmasa, sən onda qabağa gedə bilməyəcəksin. Əlbəttə, biz də çalışırıq ki, bizim gənclərimizi öyrədik. Mən buradan da qeyd eləmək istəyirəm ki, mən məşq köməkçi Zaur Məmmədov buradan salamlayıram. Mən həmişə köməklər, yarışlara hazırlaşmaq, lapa tutmağı, məşq zamanı. Buradan da yanında Çingiz müəllimə, yanında deyirəm ki, tezliyinlə Çingiz müəllim sağalsın, tam sağalsın, ona görə bizə lazımdır, biz gözləyirik onu. Eduard, təbii ki, deyir, hər şeyin əvvəli olduğu bir halda sonu da olur. İndi mən istəmirəm o pisimiz notlara qapılar, amma istər rəqsdə, istər gimnastikada, elə idmanda da limit deyilən bir məqamlar var. Yəni, yaş həddi gəlib çatanda artıq istər-istəməz sənə o qalır. Qapını belə döyəcləyir ki, vaxt zaman gəlib çatdı, yetişdi. İnanırsınız ki, neçə illər olacaq, yəqin ki, 10 ilə yaxın qapını döyək ki, nə onda qutarmaq istəyəmsə idmanı. Çox mənə suallar verir. Açmasın qapını, qapı döyək qapını. Mən deyirəm ki, ələ qapısını açmamışam, qıfılına bağlamışam, deyirəm ki, Mətə, hələ motorum çəkir, hələ həvəsim var, hələ gücüm var, qapı da çox bək bağlamışam. İndi qismətdir, haçan açıldı qapı, görsə ki, qapı çürüdü, açıldı, ondan sonra ola bilər ki, hə, uzaqlaşım. Bunlar hamısı zarafatdır, əlbəttə, keçtəz idmandan, məşqçi kimi. İdmançı kimi uzaqlaşacağım, amma məşqçi kimi yenə də fəaliyyət göstərəcəm. Amma bu il inşallah mənim məqsədim bizim iyul ayında, iyulun 7-si Londonda böyük bir möhtəbər bir yarış gözləyir, peşkar yarışdır və o yarışı hazırlaşıram. Və bizim oktyabr ayında Vaka versiya üzrə Avropa çempionatı keçiriləcək. İnşallah onda hazırlıq gedir. Yarışlarımız çoxdur və bu illəri yenə də çalışacağım, sizi sevindirim. İnşallah, hər zaman bayrağınızı yüksəklərdə tutarsınız inşallah. Çox sağ olun. Eduard, mən fikir vermişəm, bizim qonaqlarımız idmançılar olanda qol gücləri nə qədərdirsə, onların xasiyyətləri,
cəhətində olan o ağırlıq sanki proqrama da öz təsirini göstərir. Amma siz həm də elə bilin ki, bunu tarazlaşdıra bilmirsiniz. 50-50-yə bir o qədər də yumor hissiniz var. Yanılmıram ki. Mütləq, yox, mütləq olmadı, düz deyirsiniz. Mətədaş döyüşü mən çıxanda, mən həmişə gülə-gülə çıxıram. İdmançı var üzü ilə görsədir ki, mən də sənə döyəcəm, vıracam, sındıracam, dağıdacam. Amma mən həmişə gülə-gülə çıxıram, onsuz da səndə heç bir şey alınmayacaq. Və istəsəmiz, indi elə idmançı var, heç gözünə baxmır, gözünü qaçırdır. Ya görsən ki, elə ciddi sənə baxışla baxır, amma sən gülə-gülə baxırsan ki, onsuz da. Amma əlbəttə sən fiziki hazırlığı, psixoloji hazır olmasa, yoxsa gülə-gülə o da sənə yola salacaq, elə güləcək sənə ki, mən səni yola salmışam. Əlbəttə, həmişə yumurun olmalıdır. İstəsəmiz, çox ciddi də ringə, əlbəttə, hər bir döyüşə ciddi yanaşırsan. Amma ringdə də hardasa biraz belə deyərdim ki, peşkər yarışlarda bizim kickboks idman növü, peşkər döyüşə bilərsən, həvəskər vuruşa bilərsən, biraz belə aktorluq olmalıdır, biraz yumurun olmalıdır sənə. Əgər olmasa çox belə kobud, çox özvü sıxsan, tez yanacaqsan, tez gücün gedəcək. Ümumiyyətlə, sərbəst olmalısın ringə çıxanda. Bir də bir məqama toxunmaq istəyirəm, elə yarışlardan danışdınız. Sizi siz dəfələrlə onların üzərində qələbə çalmışsınız. Mənə çox maraqlıdır. Onların üzərindəki qələbənizi, sizin qolunuzun gücü daha çox orada əsas məqam tutur, yoxsa gücünüzü ikiyə qatlayan vətənpərvərliyiniz? Əlbəttə, birinci növbədə vətənpərvərliyə bu söhbət gedir erməni idmançılardan. Mən həmişə dəfələrlə onları vaxtından qabaq unmuşam. 10 dəfə erməni idmançılarla görüşmüşəm və 10 dəfə onları qalib gəlmişəm. Həmən döyüşə artıq gülüş yoxdur, ringə çıxırsan ciddi və çalışırsan ki, əlbəttə onların məqsədi var ki, Eduard Məmmədov udmaq ki, biz udmalıyıq, amma sənin məqsədin var ki, onları nakauta salmaq. Ən belə döyüşüm, danışım 2000-ci ildə erməni idmançı ilə yarım finalda 15 dənə döyüş başlayan kimi mən cumdum, 2 dənə zərbə qarına və ciğərinə deydi, oturdu, dura bilmədi, onu məşqi qışqırırdı ki, dur, döyüş, deyir, döyüşə bilmərəm, deyir, yox, vırışmaq, həcə ayağa dur, deyir, dura bilmərəm, istəyirsən, gəl özün döyüş. Bir epizod yarandı. Mən də götürdüm 3 rəngli bayraq, onun üstündə durdum. O da dizlərin üstündə oturmuşdu. Heç dura bilmədi. Və bütün dünyaya göstərdim ki, Azərbaycan idmançılar istəyir ki, boksda, istəyir başqa bir idman növündə həmişə güclü olacaq, həmişə qalib gələcək. Siz o yarışda sözün əsr mənasında Azərbaycanın gücünü göstərmiş oldunuz. Təşəkkür edirik sizə, Eduard. Həmişə hər zaman zirvələrdə olasınız, ucalarda olasınız, himnimizi səsləndirəsiniz, bayrağımızı dalğalandırasınız. Biz idmançılarımızla, elə sizin simanızda, digər idmançılarımızla da təxir edirik. Çox sağ olun. Sizə çox sağ olun deyirəm ki, səmimi belə söhbət, həqiqətən çox maraqlı, heç vaxt elə uçdayıq ki, hiss eləməmişim. Sizə də uğurlar, çox sağ olun. ATV kanalına həmişəki kimi lidersiz. Təşəkkürlər, çox sağ olun. Bugünlük isə ATV səhərə ayrılan 2 saat vaxtımız burada yekunlaşır. Biz bugünlük sizlə sağollaşırıq. Qismət olsa sabah, inşallah eyni saatda, eyni məkanda sizi salamlayacaq. Sağollaşırıq, yansın çırağınız, gəlsin sorağınız, uğurlu olsun sabahlarınız. İnşallah Allahın izni ilə yenə də sabah səhər saat 8-də sizin qarşınızdayıq. Amma birazdan, elə bax, bu radələrdə, bu dəqiqələrdə elə Azərbaycanın hər uğruna sevinən vətənpərvər bir insan, ondan sonra proqramının əvəz olunmaz aparıcısı Yusif bəy, sizi ürəkdən salamlayırıq, sabahınız xeyir olsun. Cəllə və xoş gördük bizim fəxrimiz Eduard, xoş gəlmişsə yenə ATV kanalına. Səni görmək nə qədər xoşdur.